2026-cı il RFM 6-cı sinif final turuna düşmüş 12-ci məsələnin həllinə baxırıq. 14 ədəd eyni qələm var, 25 ədəd eyni silgi var. 2 ədəd qələmin kütləsi 3 ədəd silginin kütləsinə bərabərdir. Deməli, biz qələmin birinə 3x desək, silginin birinə 2x deyə bilərik. 14 qələm hərəsi 3x üzərinə gələk 25 silgi hər biri 2x üzərinə daha nəyə gəlməliyik? Boş mavi qutu və boş narıncı qutunun hər birinin kütləsi 50-dir. Üzərinə gəldik 2 dənə 50 bərabər olacaq. Ümumi kütlə 3 rəqəmli ədəddir. Yüzlüklər mərtəbəsində 8 rəqəmi var. Amma növbəti 2 rəqəm görünmür. Deməli, bu 8-dən başlayan 3 rəqəmli ədəddir. Bunu 8AB kimi işarə eləyək. Deməli, 42, 50, 92x üzərinə gəl 100 bərabərdir 8AB. 92x bərabərdir 8AB-dən 100 çıxsaq 7AB. Elə bil 856-dan 100 çıxırıq sanki. İndi x neçə olmalıdır ki 92-yə vuranda 7AB kimi vəziyyət yaransın. X burada məcburdur 8 olsun. 92-ni 8-ə vuranda 736 edir. Deməli, görünməyən rəqəmlər 3 və 6 imiş. 3 üzərinə gəl 6, elədir 9.